Salam, əziz şagirdlər. Biz sizinlə daha əvvəl tam yarım saatlar 15 dəqiqə işləmiş, 15 dəqiqə qalmışı öyrənmişdik. Gəlin, əvvəlcə bu öyrəndiklərimizi bir daha xatırlayaq. Dəqiqə əqrəbi 12-nin üzərindədirsə, bu saatın tamam olduğunu, 6-nın üzərindədirsə, bu yarım saati, 3'ün üzerindedirsə 15 dəqiqə işlemiş ve 9'un üzerindedirsə 15 dəqiqə kalmışı gösterir. Biz bugün sizinle 5 dəqiqə dəqiqliyiyle vaxtı müəyyən etməyi öyrənəcəyik. Daha əvvəllərdən də bizim məlumatımız var ki, dəqiqə əqrəbi əgər 1'in, 2'nin, 3'ün, 4'ün, 5'in üzərindədirsə bu işləmiş hissəsini göstərir. 7'nin, 8'in, 9'un, 10'un, 11'in üzərindədirsə bu qalmış hissəsini göstərir. Və hər ədəd arasındakı məsafə 5 dəqiqəni göstərir. Yəni 12'dən 1'ə qədər 5 dəqiqə artıq vaxt keçib, 1'dən 2'yə qədər 5 dəqiqə vaxt keçib, amma 12'dən 2'yə qədər 10 dəqiqə vaxt keçmiş olduğunu göstərir. 1 saatimiz isə 60 dəqiqədir. Biz 12-ni 5-ə vurduqda da 60-ı tapa bilərik. Bizə 2 müxtəlif saatlar verilib, biz indi bu saatların vaxtını müəyyən etməliyik. Birinci saatda əvvəlcə biz dəqiqə əqrəbinə baxırıq. Dəqiqə əqrəbi 4-ün üzərində, saat əqrəbi isə 10 və 11'in üzərində yerləşib. Və daha əvvəldən bilirik ki, əgər 4'ün üzərindədirsə, bu işləmiş saati göstərir. Biz əvvəlcə saat əqrəbinə baxırıq. Saat əqrəbi 10 və 11'in arasındadır. Deməli, saat 10 tamamlanıb və 11'ə doğru hərəkət edir. Saat yazılan hissəyə biz tamam olan saatı, yəni onu yazacaq. 11'ə doğru neçə dəqiqə hərəkət etdiyini bilmək üçün dəqiqə əqrəbinə baxacaq. Dəqiqə əqrəbi 4'ün üzərində dayanıb və biz 4'ü 5'ə vuraraq 20 dəqiqə işlədiyini tapa bilərik. Yazılış forması səhər saatı olaraq 10:20 olacaq. Axşam saatını tapmaq üçün isə biz 10'un üzərinə 12 əlavə eləyib, 22:20-ni yazacaq. Və oxunuşu isə 10 tamam olub 11'ə doğru getdiyinə görə 11'ə 20 dəqiqə işləyib. İkinci saatimizda dəqiqə əqrəbimiz 10'un üzərindədir. Və biz artıq bilirik ki, bu qalmış saatı göstərir. Saat əqrəbimiz 7 və 8'in arasındadır. 7 və 8'in arasında olduğu üçün hansı saat tamam olub, onu biz saat əqrəbinin yerinə yazırıq. Yəni 7. Dəqiqə əqrəbi isə 10'un üzərindədir. Neçə dəqiqə olduğunu bilmək üçün biz onu 5'ə vururuq. Onu 5'ə vuranda 50 edir. Yazılışı 07:50. Axşam yazılışını tapmaq üçün isə biz 7'nin üstünə 12 əlavə eləyirik və 19:50 olunur. Bəs bu saatın oxunuşu necədir? Bunu necə tapa bilərik? Biz 7 tamam olub 8'ə doğru getdiyi üçün 8'ə çatması üçün neçə dəqiqə qaldığını tapmalıyıq. Və daha əvvəldən də biz 1 saatın 60 dəqiqə olduğunu bilirik və 60'dan gedilən hissəni, yəni 50 dəqiqəni çıxırıq. 60'dan 50'ni çıxanda 10 edir və deməli saatimiz 8'ə 10 dəqiqə qalıb. Biz eyni zamanda 12'dən 10'a doğru 5 geri sayaraq da həmin müddəti tapa bilərik. 8'ə 10 dəqiqə qalıb. Gəlib dərsliyimizdəki nümunələrə baxaq. Dərsliyimizdə birinci nümunəni bizə özləri verib. Yenə də təkrarlasaq,
Saat əqrəbi 7 ilə 8-in arasındadır. 7 tamam olduğu üçün biz saat yazılan hissəyə 07, dəqiqə əqrəbinə baxırıq. 2-nin üzərində olduğu üçün 2-yi 5-ə vurub, tapırıq ki, 10 dəqiqə artıq işləyib. 07:10 səhər yazılışıdır. Axşam yazılışını tapmaq üçün isə biz 7-nin üstünə 12 gəlirik, tapırıq ki, 19:10. Bu, onun axşam yazılışıdır. İkinci saatı müəyyən etmək üçün biz əvvəlcə saat əqrəbinə baxırıq. Saat əqrəbimiz 6 ilə 7-nin arasında hətta 7-yə çox yaxındır. Biz yazarkən saat əqrəbinin yerinə tamam olmuşu, yəni 6-nı yazacaq, 06. Dəqiqə əqrəbinə isə dəqiqə əqrəbi 8-in üzərindədir. Və bunun neçə dəqiqə olduğunu bilmək üçün 8-i 5-ə vururuz, tapırıq ki 40 dəqiqədir. Deməli, yazılışımız 06:40 olacaq. Və ya bunun axşam saat olaraq yazılışı isə 6-nın üstünə 12 gəlirik, olur 18:40. Həmin saatın oxunuşu isə neçəyə doğru 7-yə, yəni 7-yə, neçə dəqiqə qaldığını tapmalıyıq. Bunun üçün biz 60-dan 7-yi müddəti, yəni 40-ı çıxırıq və tapırıq ki, 7-yə 20 dəqiqə qalıb. Növbəti saatımızda saat əqrəbimiz 9 ilə 10 arasındadır. Demək, saat əqrəbinə tamam olmuş hissəni 09-u yazacaq. Dəqiqə əqrəbimiz yenə 8-in üzərindədir. Biz daha əvvəlki nümunədə də 8-in 40 dəqiqə olduğunu bilirdik. Deməli, olacaq 09:40 və ya bunun axşam yazılışını tapmaq üçün 9-un üstünə 12 gəlirik, 21:40. Oxunuşu isə belədir. 10-a qalıb 20 dəqiqə. Yenə 60-dan 40-ı çıxaraq da biz bunu tapa bilərik. Hətta 60-dan 40-ı çıxmadan da 12-dən 8-ə doğru 5-5 geri saysaq, 12-dən 11-ə 5, 11-dən 10-a 5, 10, 10-dan 9-a 15, 9-dan 8-ə 20. Bu şəkildə də tapa bilərik. Üçüncü saatımıza gəldikdə, üçüncü saatımızda isə saat əqrəbimiz 1 və 2-nin arasındadır, hətta 2-yə çox yaxındır. Amma hələ 2 tamam deyil. Demək, saat yerinə biz tamam olanı, yəni 1-i yazacaq. Dəqiqə əqrəbimiz isə 11-in üzərindədir. 11-in neçə dəqiqə olduğunu bilmək üçün biz 11-i 5-ə vururuq. Yəni, yazılışımız 01:55 və ya günorta olaraq 12-nin üzərinə 1 əlavə edirik, tapırıq 13:55. Bunun isə oxunuşu belədir. 2-yə qalıb 5 dəqiqə. Bu, biz 5 dəqiqəni tapmaq üçün ya 60-dan 55 çıxmalıyıq, ya da 12-dən 11-ə doğru 5 dəqiqəni geri saymalıyıq. Vaxtı müəyyən etmək üçün bizim əsas bilməli olduğumuz vacib məqamlardan biri odur ki, biz əgər onu rəqəmlə yazırıqsa, mütləq tamam olan saatını qeyd eləməliyik. Neçəyə doğru getdiyini yox. Amma oxuyarkən isə onun neçəyə doğru getdiyi isə həmin ədəd deməliyik. Əgər 6 tamamda 7-yə doğru gedirsə, yazarkən 06, amma deyərkən 7, 7-yə işləmiş, 7-yə qalmış və s. kimi ifadələrdən istifadə etməliyik. İndi isə gəlin dərsliyin 6-cı tapşırığına baxaq. Saatın göstərdiyi vaxtdan 25 dəqiqə əvvəlki və 25 dəqiqə sonraki vaxtları yazın. Əvvəlcə mən saatımızı bizə göstərilən vaxtı düzəldirəm. Saatımızın dəqiqə əqrəbi 8-in üzərindədir, yəni 40 dəqiqəni göstərir. Saat əqrəbimiz isə 2-yə doğru gedir. Bu deməkdir ki, saatımız 2-yə qalıb 20 dəqiqə. 20-ni tapmaq üçün biz
60'dan 40'a da çıxa bilərik və ya 12-dən geriyə doğru 5, 10, 15, 20 də 8-ə qədər saya bilərik. İndi biz əvvəlcə gəlin 25 dəqiqə əvvəlki saatı müəyyənləşdirək. 25 dəqiqə əvvəlki saatı müəyyənləşdirmək üçün biz 40'dan 25 çıxıb bunu da tapa bilərik və ya mən bunu sizdən həm də göstərəcəm. Dəqiqə qrəbini 25 dəqiqə geriyə aparıram. 5, 10, 15, 20 və 25. Deməli, hal-hazırda saatimiz 2-yə 15 dəqiqə işləmişi göstərir. Yəni, 13-15. 25 dəqiqə əvvəlki 01-15 və ya 13-15. İndi isə 25 dəqiqə sonraki vaxtı müəyyənləşdirməliyik. 25 dəqiqə sonraki vaxtı müəyyənləşdirmək üçün mən yenə saat əqrəbimi əvvəlki vəziyyətinə gətirirəm, 8-in üzərinə qoyuram və 25 dəqiqə sonraki müddəti müəyyənləşdirirəm. 5, 10, 15, 20, saatim tamam oldu. Saatim tamam olduğuna görə mən saat əqrəbimi 2-nin üzərində qoydum. Daha sonra 5 dəqiqədə aparıram. Oldu 25. Ona görə də mənim saat əqrəbim 2-dən 3-ə doğru biraz hərəkət eləyəcək. Və hal-hazırda saat 3-ə 5 dəqiqə işləmişi göstərir. Yazılışı olacaq 02.05 və ya 14.05.